Bu il ərzində şəhid ailələri və müharibə əlillərinə nəzərdə tutulan 934 mənzil və fərdi evin çox hissəsi artıq öz sahiblərinə təqdim edilib. Gələn isə daha 1500 mənzil və fərdi evin verilməsi nəzərdə tutulur. Dövlət tərəfindən Bakıda və ölkəmizin müxtəlif rayonlarında daha 120-yə dək fərdi yaşayış evi və yeni yaşayış binalarından alınmış mənzil şəhid ailələrinə və ölkəmizin ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlilliyi olan şəxslərə təqdim edildi. Bununla da bu il ərzində nəzərdə tutulan 934 mənzil və fərdi evin böyük hissəsi artıq öz sahiblərinə verilib. İndiyənə dək Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən şəhid ailələrinə və müharibə əlillərinə verilən mənzil və fərdi evlərin sayı 7600-ə çatıb. 2018-ci ildə bu qəbildən olan vətəndaşlara 626 mənzil verilmişdirsə, 2019-cu ildə bu rəqəm 934-ə çatdırılıb. İndi yenə kim olmuşuq? Köhnə evdə, baba evində. Özüm də külfət yəsin. Yaxşı nəvə, nəticə var, şükür. İndi hamı üç göz evinə bizi təmin edir. Yaxşı da rahat evlərdir. Bəhs edirəm ki, köhnə evimizdə atafilinə yoxdur, qaz vardı. Burada qaz da var, işıq da var, bu təz evimizdə, yəni şəhidə tikilən evdə. İşığımız var, burada da var, olacaq. Hər şeyimiz yəni normaldır. Hal-hazırda bugünkü günü, bu yeni il bayramı günündə dövlətimiz bizə öz qayğısını yenə əsirgəməmişdir. Bizi mənzillə, yeni evlə təmin etmişdir. Hal-hazırda hər bir şərait bizim üçün yaratmışdılar. Prezident İlham Əliyevin müvafiq sərəncamına əsasən bu qəbildən olan ailələrin mənzil şəraitinin yaxşılaşdırılması məqsədi ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə 20 milyon 610 min manat vəsait ayrılıb. Bu da Respublikamızın bölgələrində şəhid ailələri və Qarabağ müharibəsi əlləri üçün yeni fərdi yaşayış evlərinin tikintisi işlərinin uğurla davam etdirilməsinə təminat verir. Gələn isə dövlət başçısının tapşırığı əsasında ən azı 1500 mənzil və fərdi evin verilməsi nəzərdə tutulur. Tural Qurbanov, xəbərlər.